Hər vaxtınız xeyir olsun. Bu gün sizlərlə növbəti sınağımızın izahına baxacağam. Vaxt itilmədən müəllimlər başlayaq. Suallarımıza. İlk sualımızda müəllimlər bizdən nə soruşulur? Dostlar bir-biri ilə məktublaşdılar. Nəticədə 90 dənə məktub göndərildi. Neçə dost məktublaşdı? Məktub məsələsində düsturumuz n vursun n minus 1-dir. Bu 90-dırsa deyə bilərsən ki, müəllim, mütərzəyəni atsək, mütərzəyəni atmaq səna heç nə verməyəcək, müəllim. Yəni nə mənada heç nə verməyəcəksən, mütərzəyəni atsən kvadrat tənliyə gəlib çıxacaqsan. İbtidai sinifdə isə kvadrat tənlikdən istifadə olunmur, proqramda yoxdur. Ona görə müəllim, biz bu sualı ibtidai şagirdlər üçün tətbiq edilmiş seçmə metodundan istifadə etmiş olacağın. Bax, ay müəllim, aparıb qiymət yazsaq n yerinə 10 yazsaq 10 vurulsun 10 - 1 10-u 9-a vuran da doğrudan da 90-dır. Yəni n-ə bərabərdir 10-a bərabərdir. 21-ci sualda doğru cavab C variantıdır. Növbəti sualımız 22-dir. Sənə deyirəm ki 75 bölünsün 4x üzerinə gəlir 3 vurulsun 5 üzərinə gəlinsin 13 bölünsün 6 minus 1 vurulsun 4 bərabərdir 8 4-ü nəyə vuran da 8 edirik 2-yə vuran da bu ifadənin cavabı 2-dir mötərizəni birnəvəldən birnəaxırdan sil. Nədən 1 çıxanda 2 eləyir 3-dən bu ifadənin cavabı 3-dür. Nəyi 6-ya böləndə 3 eləyir 18-i bu ifadənin cavabı 18-dir. Mütəəzənin binləvəldən, binə axırdan sil. Nəyin üzərinə 13 gələndə 18 eləyir? 5-in. Bu ifadənin cavabı 5-dir. 75-i nəyə böləndə 5 eləyir? 15-ə böləndə. Bu ifadənin cavabı 15-dir. Mütəəzənin binləvəldən, binə axırdan silirəm. 4x üzərinə gəlin sünüc = 3-dür n(x) = 0. x-i 0 tapırsam. 22 A variantı doğru cavabdır. Növbəti sualımız 23-dür. Yanlış olan variantı seçin deyilir, müəllim. A variantında biz məcbur şəkildə variantlara baxmaq məcburiyyətindəyik, çünki bizə başqa heç bir şərt verilmiyib. Yanlış olan variant deyirsə, 1234 sm böyükdür 12 m. 1 metrimiz 100 santimetredir. Doğrudan da 1234, 1200'den büyüktü. Bu doğrudur. B varyantında deyir ki, 12 hektar büyüktü, 12345 kvadrat metr. Bu da doğrudur. Niye? Çünkü 1 hektarımız 10 12'nin 10.000'e 10 mine vuranda 12 yok, 120 edecek. 120 min, 12345'den büyüktü. C variantına bak. Sənə deyilir ki, 100 ml böyükdür 1 l. Bu səhvdir. Çünki 1 l-miz 1000 ml deməkdir. 100 ml 1000-dən böyük deyil. 9999 kq kiçikdir 12 ton. 1 tonumuz müəllimlər 1000 kq olduğuna görə, birbaşa da 12 ton daha böyükdür. Davam edirəm min santimetr kiçikdir 1 kilometr. Bu doğrudur təbii ki, çünki 1 kilometrimiz min metrdir və ya həm də 100 min santimetrdir. Yəni müəllimlər yanlış soruşur, C variantı yanlıştır. Növbəti sualımız 24-dür müəllimlər. Üçbucağın daxili bucaqların nisbəti 3x 4x 5x-di. Yəni 3, 4, 5 nisbətindədirsə 3x, 4x, 5x deyə bilərsən. Ən böyük bucağı tapın. Üçbucağın daxili bucaqları cəmi nəyə bərabərdir? Daxili bucaqları cəmi 180 dərəcədir. 12x = 180 dərəcə. x-i tapacaqsan 15 dərəcə. Ən böyük bucaq soruşursa 5x-dir. 5-i 15-ə vuran da 75 dərəcə bizim doğru cavabdır. Bu bizim 24-cü sualımızdır. Növbəti sualımız 25-dir. 25-ci suala bax. Ramin aldığı şokoladları böyük iştahla və eyni sürətlə yeməyə başlayır. 1 dəqiqəyə nə qədər şokolad yeyir? 1 dəqiqəyə x qədər şokolad yeyir. 4 dəqiqəyə 4 vurulsun x yer 10'un 16 denesi kalır. Üzerine 16 gelir. 7 dakiye 7 vurulsun x kadar yiyir. 10 dene şakalatı kalır. Üzerine 10 gelir. Buradan 3x beraber 6'dı. x X'i tapırsan için. Tapırsan ki 1 dakiye 2 dene şakalat yer. İndi mənə qulaq müəllim. Ramin əvvəlcə cəmi neçə şokolad almıştı. Apar yerinə yaz. 4 vur 2 üzərinə gəl 16. əvvəlcə 24 dənə şaqalat alıb. 25-ci sualda B variantı bizim doğru cavabdır. Davam edək 26-cı suala. 26-cı sualda nə deyilir? 10 fəilə 8 saatda 20 maşın yük yığır. Bura yazacaksan iş, bura yazacaksan işçi, bura yazacaksan zaman. İş nədir? 20 maşın yuyulur. İşçi nədir? 10 dənə fəhlə. Zaman nədir? 8 saat. Həmin sürətlə 4 fəhlə 15 saatda neçə maşın yuyuşurlar? İndi mənə qulaq as. İşlə, işçidüz, istiyinlə işçi zaman tərsi müdənan asibdir. X vur 10 vur 8 bərabərdir 20 vur 4 vurulsun 15. Buradan hesablama farsaq müəllimlər, x-i tapacaqsan, neçə? 15 tapacaqsan. 26-cı sualda A variantı bizim doğru cavabdır. Növbəti sualımız 27-dir, müəllimlər. Sinifin 1/5 hissəsini oğlanlar təşkil edir. Bura yazıram müəllimlər sinif. Bura yazıram oğlan, bura yazıram qız. Sinifin sahə götürürəm 5x. 5x-in 1/5 hissəsi x-dir. X demənsə oğlandırsa, 4x demənsə qızdır. Qızlar oğlanlardan neçə dəfə çoxdur? Biri x, o birisi 4x olduğuna görə deməli 4 dəfə çoxdur. 27-ci sual, doğru cavab E variantıdır. Bu xeyal ədəd metodudur. Növbəti sualımız 28-ci sualdır. Leyla məktəbə piyada getdi. Bax, piyada getdi, avtobusla qayıtdı. 60 dəqiqə zaman sərf elədi. Növbəti dəfə o məktəbdən məktəbə və məktəbdən evə avtobusla gedib, avtobusla gedib, avtobusla qayıdıb. Buna 20 dəqiqə zaman sərf edib. 2 avtobus 20-dirsə, avtobusu 10 dəqiqə tapacaqsan. Aparıb müəllimlər yerinə yazsaq, Leyla məktəbə piyada gedib qayıtsa piyada üzərinə gəl avtobusun yerinə 10 yazırsan 60dırsa piyadana 50 dəqiqə tapırsan. Piyada gedib piyada qayıdırsa 50 üzərinə gələrdi. Bu bərabərdir. 100 dəqiqə. Bu sualımız üçün 28-ci sualda doğru cavabımız A variantıdır. 28-dən sonra növbəti sualımız 29-dur müəllim. 29-cu suala bax. Virus pillələr, pillələrin sayını bilirsənmi, bilmirsən? Pillələrin sayını götür x. Bir dəqiqə baxım, səs görüntü necədir? Səs, görüntü. Səs görüntü, səs, görüntü əla. 2 iki, iki müəllimlər çıxır, 4-4 düşür. Düşə şanatdığı addım sayından 20 addım çoxdur. Yəni bunların fərqi 20-yə bərabərdir. Xəyal ədədlə də yaza bilərdiniz. 2-yə və 4-ə bölünən ədəd elə 4-dür. 4-ü 2-yə böləndə 2, x-ə vuranda 2x. 4-ü 4-ə böləndə 1, bu eləyəcək 1x. Bu bərabərdir 20-yə. x = necə x = 80. Pillə sayı 80-dir. Neçə pillə var 80 dənə pillə var. 29-da doğru cavab B variantıdır. Növbəti sualımız 30-cu sualdır. Baxın 30-cu suala. Bu formada çəkirəm. Bura yazıram A, B, C, D. Bunu yazdıq. Burdan bu istiqamətdə bax bu formada çəkmiş olacam. Bura yazıram E. Müəllim, ABC-də düzbucaqlısının perimetri 40 sm-dir. BC bərabər tərəfli üçbucaq. Bu bərabər tərəfli üçbucaqda perimetri 45-dirsə, 45-i 3-ə böləcəksən. Bura 15, bura 15, bura 15 düzbucaqlının eni olsun x. Ay məlli, sənə deyirəm ki, düzbucaqlının perimetri 40-dır. Yəni 2 * x üzeri necəl 15 40-a bərabərdir. x üzerine necel 15 ilmedi. x'i 5 tapırsan x neye beraberdi 5'e beraberdi bura 5'ti bura 5'ti bura 15'ti a b y c figurun perimetri soruşursa yani perimetir a b y c bura 5 üzerine 15 üzerine 15 üzerine gelsin 5 üzerinə gəlinsin 15. Bunların cəmi 55-dir, doğrudurmu müəllimlər? Bir də nə baxım. A B C-də düzbucaqlısının perimetri 40-dır. Tamam. B Y C bərabər tərəfli üçbucağının perimetri 45-dir. Tamam. Bura 15 olacaq. A B C-də düzbucaqlısının perimetri də 40 idi. 2 vurulsun əlana A B C-də fiqurunun perimetrini bizdən soruşur müəllimlər. AB7 deyəndə bax bu sarı rənglə rənglədiyim nəzərdə tutulur müəllimlər. Bu fiqurun perimetri neçə olacaq? 3 dənə 15, 45, 50, 55, 70 olacaq. Bu sualımız üçün doğru cavab 30-da nə olar müəllimlər? 55 olmuş olar. Hesablamağı yanlış aparmadıqsa 55 bizim doğru cavab. Davam edək növbəti sualımıza. Növbəti sualımız 31-dir. Sənə deyirəm ki hər hektardan 2 ton məhsul götürən vermir. Bax bu formada çəkirsən. Eni 24-dür, uzunluğu 150-dir. Bunun sahəsi 24 * 150 olacaq, müəllim. 24-ü 150-yə vuranda nəçə edir? 24-ü 150-yə vuranda 3600 kvadrat metr edir. 1 hektarımız 10000 kvadrat metrdir. 10000 kvadrat metrdən 2 ton, yəni 2000 kg məhsul götürür. Bəs yaxşı. 3600 kvadratta nə qədər götürər x? Tənasüblə yazsan müəllimlər. 10000 vurulsun x bərabərdir 3600 vurulsun 2000. Buradan 3 dənə 0, 3 dənə 0, 1-i buradan da 1-i getdi. x-i tapacaqsan neçə? x-i tapacaqsan 720 kq 31-ci sual doğru cavab C variantıdır müəllim. Nöbətli sualımız 32-dir. 32-ci suala bax. Sürəti 72 km/saatdır. metr/saniyə keçəndə yadında saxla. Kilometri/saatdan metr/saniyə keçəndə veriləni 18/5-ə vurmalısan. Bu niyədir? 20 metr bölünsünə. Saniyə. 5 saniyəyə nə qədər yol gedir? 5i 20-yə vuracaqsan 100 metr yol gedir. Müəllim. Bu 100 metr yolu Murad 4 dəqiqəyə gedirsə, v = s / t-dir. 100-ü 4-ə bölsən sürəti olacaq 25 metr bölünsünə dəqiqə. Muradın sürəti neçə metr böl dəqiqədir? 25 davam edə müəllimlər. Nə aldıq bu sualımız üçün? Doğru cavab nə olacaq? Doğru cavabımız 25 metr bölünsün dəqiqə. Yəni 32-ci sualda doğru cavabımız B variantıdır. Növbəti sualımız 33'dür. 33-cü suala bax bizdən nə soruşulur 33? 33-cü sualda qeyd olunur ki, qabın yarısı su ilə dolu olduqda boş qabın ağırlığına A deyirsən. yarısı yani 2'de 1 2 1 demektir. Bura ise 3 2 demektir. 2 ile 3 ile bölünen ədəd 6'dır. Qabı götürürsən 6x. A üzerine gelinsin müellimler. Yarısı su ile doludursa 6x'in yarısı ne çeyleyecek müellimler? 3x edicek. Bu 20'ye beraberdir. 3'de 2 hissesi boşdursa demen 3'de 1'i doludur. 6x-in 3də biri 2x edir. A üzərinə gəlinsin 2x = 15-ə. Yuxarıdakınındən aşağıdakını çıxsa, az x-i tapacaqsan. Neçə? X-i tapacaqsan 5. X 5-ə bərabərdir. 6-nı 5-ə vura biləndə 30 edir. Qabın tutumu 30dur. Amma bizdən bunu soruşmurlar. Boş qabın ağırlığı A-nı soruşur, gətir yerinə yaz. A üzərinə gəlinsin 2 vur 5 = 15-dir. A bərabərdir 5 kq-dır. A-nı 5 tapdım. Boş qabın ağırlığı 5 olacaq. 33-də doğru cavab D variantıdır. Növbəti sualımız 34. Düzbucaq 3 şüa ilə bura yazıram 1x, 2x, 3x, 4x. 3 şüa ilə 4 bucağa bölünmüşdü. Böyük bucağı tapın. Ba, ay müəllimlər. Bu formada yazıram. Bu bərabərdir 90 dərəcə. 10x = 90-a x-i tapacaqsan 9. x-i 9 tap. İndi ay müəllim, mənə qulağ as. Sənə deyirəm ki bu bucaq neçə dərəcədir? Burada müəllimlər, əslində sualda müəyyən qədər problem var. Burada böyük bucaq, düz bucaqdan söhbət gedir. Düz bucaq 90 dərəcədir. Böyük bucaq elə 90 dərəcə olmuş olar. Ən böyük bucaq soruşulursa 90 dərəcədir. Böyük iti bucaq deyilsə, müəllim. Böyük iti bucaq deyilsə, aparıb yerinə yazsan, o halda cavab 36 dərəcə olar. Böyük iti bucaq deyələrsən. Amma böyük bucaq dediyinə görə cavab 90 olacaq. Növbəti sualımız 35-dir. Firuzdan və Nicar'dan söhbət gedir. Firuz Nicar'a 25 manat versə pulları bərabər olursa, deməli verdiyinin 2 misli qədər çoxdur. X üzərinə gəlinsin, 25-in 2 misli 50-dir. Yəni Nicarın pulu x, Firuzun pulu x+50-dir. Nicar Firuza 5 manat versə, Nicarın pulu 5 manat azalır, Firuzun pulu 5 manat çox alır. Firuzun pulu Nicarın pulundan 3 dəfə çox olur x/0.55 = 3x - 15 2x = 70 x-i tapacaqsan 35 Nigara 35, Firuza 85 deyirsən. Onların birlikdə nə qədər pulları var? Birlikdə 120 manatları var. 35-də doğru cavab A variantıdır. Növbəti sualımız 36-da. 1-dən 70-i 270-ə qədər ədədlər üç s sırada yazıldı. 270-i 3-ə bölürsən, bu elə 90. Bu da yazıram 1 2.90 91 92.90 180 181 183.90 270. İndi mənə qulaq as, müəllim. Sənə deyirəm ki 71-in ədədinin üstündə və altında olan ədədlərin cəmini tapmaq üçün olar. 71 burdadır. 71-in altında duran ədədi tapmaq üçün üstünə 90-ı gəlirsən. Bu eləyir 161. Bu 3 sıra deyir. 161-in də altında duran ədəd 71-in alt hissəsində yerləşmiş olur. Yəni 161-in də üstünə gələcəksən necə? 161-in də üstünə 161-in də üstünə gələcəksən neçəni? 90-ı. Budu deyəcək neçə? 251. Bunları yazdıq müəllimlər. İndi bizdən nəyi soruşulmalı? Bizdən soruşulur ki Bura da oldu 251. Bizdən soruşulur ki altında, üstündə və altında olan ədədlərin cəmi A üstündə rəqəm yoxdur, altında olan ədəd 161 və 250. 1-dir. Yəni 161-in önünə 251 gəlsən, bu eləyəcək müəllimlər 412. Bu sualımızın cavab 412-yə bərabərdir müəllimlər, 412-yə. Davam edək müəllimlər, növbəti sualımıza. Növbəti sual 37-dir. 37-ci suala bax. 1500 manata satışda olan soyuduzunun qiymətinin 5də 2 hissəcə qədər qaldıraraq kreditlə satdılar. 1500-ün 5də 2 hissəsini nə iç edir? 1500-ün 5də 2 hissəsi 600 manat edir. Əvvəl 1500 manatı idi, indi 600 manat qaldırdılar, indi 2100 manat oldu. 2100-ü 7-yə ödəyəcəklər deyə 2100-ü 7-yə böləcəksən. 1 aya 300 manat ödəniləcək. D variantı müəllim, bizim doğru cavabdır. Növbəti sualımız 38-dir. Məktəb yolunun hər bir kənarına 5 metr aralıqla cəmi 26 dənə şam ağacı əkilib. İki tərəfinə əkilib, doğrumu? Bəli. İki tərəfinə 26-sı əkilibsə, yolun bir tərəfinə 13 ağac əkilib. 13 ağac varsa, 12 dənə ara var. Hər ara 5 metrdir. 1 inchin 5-ə vursan 60 metr edəcək. 38-ci sualda doğru cavabımız C variantıdır. Növbəti sualımız 38-dən sonra 39 və 40. 39-uncu suala bax. Azər dedi: "Müəllim, bu sual bizim ədəd məsələləri kitabımızda da qarşımıza çıxıb. Azərin yaşını bilmirsən, hər hansısa bir ədəd götür. E, MHM-də bu tip sual var, bu sual var." Azərin yaşı olsun 5. Deyir ki, mənim yaşımı göstərən rəqəmin sağına bundan 2 vahid çox olan ədədi, yəni 7-ni yazsın. Nə olacaq müəllimlər? Bu nənənin yaşı edəcək? Bu indi dedi. 1 il sonra, 1 il sonra Azərin yaşı 1 yaş artır olur 6. O bu sözləri babası üçün də deyirsə, babanın yaşı olacaq 6-dan 2 vahid böyük 8. İndi nənənin 57 yaşı var. 1 il sonra nənənin yaşı da 58 olacaq, babanın yaşı da 68-dir. Bunların fərqi 10 olar, müəllim. 39-cu sualda. Doğru cavabımız D variantıdır. İndi nənənin 57 yaşı var. 1 il sonra nənənin yaşı 58 olacaq. Babanın yaşı da 68-dir. Bunların fərqi 10-dur. Nənə babadan 10 yaş kiçikdir. Növbəti sualımız 40-cı sualdır. Üç bacı pul qoyub bir kitab aldı və onların pulları qalmadı. Üç bacıdan söhbət gedir. 1-ci bacı, 2-ci bacı, 3-cü bacı. Kitabı kitabın qiymətini bilirsən, kitabın qiymətini bilmirsən, götür x. Böyük bacının 1 manatı çatmır, x - 1. Orta bacının 3 manatı çatmır, x - 3 kiçik bacının 4 manatı çatmır x - 4. X - 1 üzərinə necə x - 3 üzərinə necə x - 4 bərabərdir nəyə? Kitabın qiyməti x-in. 3x - 8 = x. 2x = 8-dir. X-i 4 tapırsan. Kitab neçeyədir? 4 manata. 40-cı sualda doğru cavabımız B variantıdır, müəllim. Bu bizim 40-cı sualımızdır. Qoğuz əziz müəllimlər, bu gün biz sizlə növbəti sınağımızın izahına baxdıq. Bu gün sizinlə mən Elmin müəllim Əcsyazadə idi. Həlləlik müəllimlər, Allah məhəmməd.